Qusardakı Şahdağ Turizm Mərkəzində Dövlət Turizm Agentliyinin dəstəyi ilə Art Zone Week rəngkarlıq simpoziumu keçirilib. Respublikamızın tanınmış rəssamları burada təbiətdən zövq alaraq yeni sənət nümunələri ərsəyə gətiriblər. Qusarda keçirilən simpoziumda ümumilikdə 16 rəssam iştirak edib və rəssamlar burada 50-yə yaxın iş ərsəyə gətiriblər. Bu rəssamların bir yerə toplanmasında əsas məqsəd rəssamlar bir yerə toplaşdığı zaman köhnə dostlardır. Kimlərsə bir-birindən eyni vaxtda, eyni universitetdə təhsil alıb. Bu möhtəşəm avrada, şəraitdə onlar sözsüz ki, qəşəng bir rəsəm əsərləri də ortaya çıxardırlar. Yaradılan şəraitdən məmnunluq duyğularını dilə gətirən rəssamlar yaradıcılıq üçün mühitin dəyişməsinin önəmini qeyd ediblər. Mən bununla özüm şəxsən çox fəxr edirəm və burada fikir mübadiləsi aparırıq, bir-birimizin işlərinə baxırıq və həvəsləndirici, yəni ki, gələcək planlar var da, gələcək sərgilərimiz var da öz kollegalarla söhbətlər edir. Bir növ sənətimizin, Azərbaycan təsviri sənətinin inkişafına təkandır və belə görüşlərin təşkil olunması zənnimcə davamlı olsa daha yaxşı olar. Art Zone Week simpoziumuna Milli Məclisin Mədəniyyət Komitəsinin sədri Qənirə Paşayeva da qatılıb. O, rəssamların qısa müddətdə ərsəyə gətirdikləri əsərləri ilə tanış olaraq fikir mübadiləsi aparıb. Birincisi, bölgələrimizə nə qədər biz mədəniyyətimizi, incə sənətimizi daha geniş şəkildə götürsək, təbliğ etsək, tanıtsaq, bu çox vacib bir məsələdir. İki, rəssamlarımız Azərbaycan bölgələrini daha yaxından görüb, hiss edib çəkmələri, bu çox önəmli bir düşünürəm hadisədir. Qeyd edək ki, yazın əvvəlinə dək Şahdağa gələn yerli və xarici qonaqlar rəssamların ərsəyə gətirdikləri əsərlərlə tanış ola biləcəklər. Emin Vaqifoğlu, Nərgiz Elman qızı, Space Xəbər, Qusar.